Dostlar salam. Bugünkü mövzumuz süni intellekt və After Effects-dən istifadə edərək qısa 5-10 saniyəlik necə bir vizual yarada bilərik ona baxmaqdır. Amma bu prosesə başlamazdan öncə sizə bir məlumat vermək istəyirəm ki, artıq süni intellekt üzrə təlimlərə onlayn şəkildə başlamaq üzrəyəm və biz burada yalnız bir sayt üzərindən bir neçə dənə süni intellekt proqramının öyrənilməsini icra edirik. Siz burada Google Veo, ChatGPT, Sora 2, hətta Kling vasitəsilə videolar necə hazırlanır və yaxud da ki, fotolar hansı formada düzəldilir, bunları öyrənəcəksiniz. İndi mən həmin sayt üzərindən yüngülvari bir tutorial hazırlamağa çalışıram sizə. Deməli, belə bir möhtəşəm sayt panelimiz var və bu sayt üzərindən siz əslində bir neçə dənə süni intellektə access əldə eləmiş olursunuz. Qiymətləndirmə ilə bağlı pricing bölməsinə daxil olub burada özünüzə uyğun planı seçə bilərsiniz. Ortalama bir süni intellektlə video yaradan insan üçün Pro və yaxud da ki, Ultimate versiyası kifayət eləyir. Məndə hal-hazırda səhv etmirəmsə Ultimate planındayam. İndi qaydaq əsas məsələyə. Biz girişdə gördüyünüz vizualı yaratmağa çalışacağıq və bu vizual hansı formada yaradılıb, gəlin ona baxaq. İlk növbədə bizə lazımdır nə? Image yaratmaq. Çünki videonun başlanğıcı və son nöqtəsi olmalıdır və bunları frame by frame yaratmaq lazımdır. Nəyi demək istəyirəm? Tutaq ki, image bölməsinə daxil olursunuz və sizi burada belə bir prompt daxil etmə bölməsi qarşılayır və siz buradan bir neçə dənə süni intellekt vasitəsini seçə bilərsiniz. Mənim yaradacağım vizual Nano Banana üzərindən olacaq. Məsələn, əslində burada artıq vizualı yaratmışam, ona görə sizə generate etməyəcəm. Sadəcə necə yaratmaq olar onu göstərirəm. Nano Banana üzərindən daxil olduqdan sonra promptu yazırsınız və əgər promptla bağlı müəyyən qədər problemləriniz varsa, promptu necə əldə edə biləcəyinizi sizə göstərim. ChatGPT-yə daxil olursunuz və burada istədiyiniz mövzu ilə bağlı olaraq sizə bir prompt verməyini istəyirsiniz. Əgər ingilis diliniz zəifdirsə, bundan istifadə edə bilərsiniz. Mənim mövzum Nike-la bağlı jungle ərazisində geyinə bilmək üçün bir ayaqqabı mövzusuydu və bununla bağlı öz ssenarimi qurdum və nəticədə süni intellekt mənə belə bir prompt verdi. Bu promptdan istifadə edərək 2 dənə vizual yaratmışam. Bax, gördüyünüz kimi, birinci, yaxşı olar ki, səhnənin daha doğrusu son frame'ini dizayn edəsiniz və son frame'in bu şəkildədir. Ayaqqabı ön plandadır, arxada isə cəngəllik vizualı var. Daha sonra eyni şəkli bura əlavə edirsiniz və artıq burada qeyd edirsiniz ki, həmin şəkildən ayaqqabını çıxartsın və nəticədə sizə artıq bu vizualı təqdim edəcək. Baxın, ilk vizual budur, sonuncu vizual isə budur. Şəkil əlavə etmək isə çox asandır. Upload image bölməsinə klik edib bu şəklin özünü əlavə edirsiniz. Vəssalam. Nəticədə 2 dənə şəkli əldə etmiş olursunuz artıq. Daha sonra nə etmək lazımdır? Daxil olursunuz video bölməsinə və burada sizə belə bir panel üzr istəyirəm, sözü qarışdırdım. Sizi burada belə bir panel qarşılayacaq və burada siz 3 dənə panel görəcəksiniz. Video, Draw to Video, Sketch to Video. Sizə video bölməsi lazımdır və burada bir neçə dənə funksiya var. Daha doğrusu animasiya növü var. Mənə morph versiyası lazım idi. İstəsəniz buradan change bölməsinə daxil olub digər vizuallara da baxa bilərsiniz və sizdən 2 dənə frame istəyəcək. Yəni giriş frame'i və son frame'i. Onu da əlavə etdikdən sonra promptunuzu bura yazırsınız və daha sonra modeli seçəcəksiniz. Mən vizual yaratmaqda Nano Banana'nı seçmişdim. Artıq video yaratmaq üçün isə Klingdən istifadə edirəm. Kling 2.5 turbonu seçirəm və burada duration'ı və resolution'ı təyin etdikdən sonra generate bölməsinə klik edəcəm. Nəticə etibarilə belə bir vizual yaranır. Vizualda səs yoxdur.
hər hansısa bir font yoxdur. Düzdür, biz səsi burada süni intellekt vasitəsilə də əlavə edə bilərik, amma istəyirəm ki, onu bir balaca manuel olaraq özümüz idarə edə bilək. Ona görə vizualı əldə etdikdən sonra sadəcə download bölməsinə klik edib yüklürsünüz və salam. Burada başqa heç nə əlavə lazım deyil. Artıq keçək vizualı posterə keçirtmə mərhələsinə. Burada bizim köməyimizə dostlar After Effects çatır. Deməli, daxil olursunuz After Effects-ə. Aha, daxil olduq After Effects-ə. Dostlar, məndə burada artıq layer'lar tam şəkildə hazırdır. Belə ümumi olaraq izah edəcəm. Səs effektləri yüklənib, bunu sizə göstərəcəm hardan yükləyirsən. Burada isə, baxın, orijinal videonun özü və bir də ki, onun kopyası var. Niyə? Çünki mən bura əgər yazı yazacamsa, baxın, görürsünüz, yazı vizual necə önünə gəlir. Bunu necə etmişəm? Bir vizualın orijinal versiyası və bir də ki, onun kopyasını çıxartmışam. Ortaya isə yazını əlavə etmişəm. Bəs yaxşı, necə olur ki, bu ayaqqabı gəlir bunun üzərinə düşür? Bu, əslində Rotobrush tool vasitəsilə edilir və bunu çox diqqətli formada ehtiyatla işləmək lazımdır. Eyni videonun kopyasını çıxarandan sonra üzərinə 2 dəfə klikləyirsiniz. Dostlar, bura Photoshop kimi deyil. Yəni, siz burada brush tool'u götürüm, qıraqlarını kəsim, belə olmayacaq. Çünki siz burada frame by frame işləyirsiniz və burada iş çoxdur. Siz əslində Rotobrush vasitəsilə istədiyiniz vizualın kənarlarını seçirsiniz, təmizləyirsiniz. Yəni, obyektdən kənar digər vizuallar olmamalıdır. Və bunu frame by frame izləmək lazımdır. Frame by frame sizə hansı hissə lazımdırsa, ora xüsusi diqqət verməlisiniz. Baxın, görürsünüz və hər dəfə proses getdikcə burada auto render gedir. Bu proses bir qədər vaxt alır, amma əziyyətinizə həqiqətən də dəyəcək. Nəhayət, bütün render prosesini bitirdikdən sonra siz yazınızı əlavə edirsiniz. Hətta yaxşı olar ki, yazını birinci əlavə edib, sonra Rotobrushla təmizləyəsiniz. Çünki burada görəsiniz ki, vizualın hansı hissəsi çöldə qalır, hansı hissəsi içəriyə doğru gedir. Bu çox vacib bir məsələdir. Bunu bitirdikdən sonra, dostlar, artıq demək olar ki, işimiz hazırdır. Qalır nə? Səs effektləri. Səs effektlərini yaxşı olar ki, özünüz manuel olaraq əlavə edəsiniz ki, istədiyiniz vizualın səsini tapa biləsiniz. Mənə burada nə lazımdır? Pixabay deyilən bir saytımız var. Bura daxil olursunuz. Burada musiqi əlavə eləyəcəksənsə musiqini seç, sound effects əlavə eləyəcəksənsə sound effecti seç. Mənə lazım idi jungle musiqisi, daha doğrusu səsi, jungle mühitində olan səs və bura yazıram jungle. Duration olaraq mənə qısa bir zaman lazımdır, 0 saniyə 30 saniyə arası. Buradan istədiyin musiqini artıq tapdınsa, yükləyirsən. Bir də ilan səsi lazımdır. Çünki vizualdakı Nike ayaqqabım ilana bənzəyir. Yazıram bura Nike, üzr istəyirəm, Snake, qatdım, qarışdırdım. Snake yazdım. Snake sound da yaza bilərəm. Daha yaxşı səs effekti tapa bilim və istədiyim səsi tapdıqdan sonra yükləyirəm. Hər birini gətirib atıram bura və hər birini obyektin oturduğu yerdə əlavə edirəm. Musiqini əlavə edirəm və bir də obyekt səthə toxunduğu zaman çıxmalı olan səsi yerləşdirirəm. Baxın, fikir verin. Tık, tık, tık. Bax belə. Və sonda da ilan səsi. Artıq nəhayət demək olar ki, dostlar, vizualım hazırdır. Motionum hazırdır. Qalır bir dənə render etmək. Renderdəki çox bəsit formada file, export at render queue vasitəsilə render edə bilərsiniz. Bu artıq başqa bir mövzudur. Bura çox girmək istəmirəm. Baxın belə dostlar. Əslində müəyyən qədər vaxt getsə belə, nəticə etibarilə istədiyiniz vizualları əldə edə bilərsiniz. Və bu vizualları necə əldə edə biləcəyinizi öyrənmək istəyirsinizsə, təlimlərimə qoşula bilərsiniz. Görüşənədək növbəti videolarda hər birinizə uğurlar arzulayıram.